STEM dərslərində Google Earth və Google Maps. Gəlin layihə əsaslı bir dərs nümunəsinə baxaq. Tutaq ki, hər gün müəyyən yolu qət edərək məktəbə gələn şagirdlər yolda zibil yığınlarını görür və bu məsələnin həll olunması üçün layihə təklifi irəli sürürlər. Şagirdlər layihə planı hazırlayır və layihənin icrasına başlayırlar. Layihə əsaslı dərslərdə inteqrasiya imkanları geniş olduğu üçün şagirdlər layihənin planlaşdırılmasından tutmuş icrasına qədər müxtəlif fənn müəllimlərinə müraciət edirlər. Müəllimlər həm dərs, həm də dərsdən kənar vaxtlarda şagirdlərə istiqamət verir və bu prosesə nəzarət edirlər. Layihənin məqsədi şagirdlərin yaşadıqları ərazilərin zibillərdən təmizlənməsi, şəhərin zibillənməsinin qarşısının alınması idi. Olduqca faydalı fəaliyyətləri əhatə edən bu işləri görmək üçün şagirdlər icma əsaslı öyrənmə mühitində müxtəlif qurumlara da müraciət edə bilərlər. Fəaliyyət müddətində şagirdlər əvvəlcə mövqe təyin edən GPS qurğuları vasitəsilə zibilliyin çox olduğu ərazilərin koordinatlarını müəyyənləşdirir, ən çox zibil olan bölgələrin xəritələrini hazırlayır, müxtəlif qurumlara təqdim edir, ərazinin təmizlənməsinə nail olmaqla yanaşı, onun təkrar çirklənməməsi üçün təbliğat təşviqat işlərini də həyata keçirirlər. Real həyat problemlərinin həllinə yönəldilmiş bu tip layihələr xarici ölkə məktəblərinin əksəriyyətində həyata keçirilir. Belə layihələr şagirdlərə müxtəlif fənlər üzrə mövzunu nəzəri deyil, fəaliyyət zamanı öyrənmək imkanı verir. Qısaca desək, şagirdləri birbaşa real həyata hazırlayır. Bu layihə nümunəsindəki əsas fəaliyyətlərdən biri GPS qurğuları vasitəsilə ərazinin koordinatlarını müəyyənləşdirmək idi. Texnologiyanın sürətlə inkişaf etdiyi bir dövrdə artıq gedəcəyimiz istiqamətləri, olduğumuz məkanın koordinatlarını müxtəlif onlayn alətlər və mobil qurğular vasitəsilə təyin edə bilirik. Qeyd olunan alətlərin işləməsi üçün bizim istifadə edəcəyimiz qurğularda GPS funksiyası olmalıdır. Bu video dərsdə biz GPS funksiyası olan müxtəlif onlayn alətlər və mobil qurğulardan istifadə qaydasını öyrənəcəyik. İngiliscə adı Global Positioning System olan GPS, Azərbaycanca Global Mövqe Təyin Etmə Sistemi kimi tərcümə olunur. O, hava şəraitindən asılı olmayaraq, yer üzərindəki hər hansı bir nöqtədən istənilən yeri asan şəkildə tapmağa yarayan naviqasiya sistemidir. Bu sistem, Amerika Birləşmiş Ştatları Müdafiə Nazirliyinin nəzarətindədir və dünya orbitində tam fırlanan peyklərdən ibarətdir. Bu peyklər siqnal yayırlar və həmin siqnalları yerdəki hər hansı bir GPS qəbul edicisi qəbul edir. Mövqe müəyyən etmə prosesi belə baş tutur. Günümüzdə mobil qurğular və onlara quraşdırılmış müxtəlif tətbiq etmələr vasitəsilə bu sistemdən istifadə etmək mümkündür. Gəlin GPS funksiyası olan Google Maps proqramı ilə yaxından tanış olaq. Google Maps tətbiq etməsi bir çox xəritə əsaslı tətbiq etmələri özündə birləşdirir. Bu xidmətlərə insanların gündəlik həyatlarında istifadə etdikləri küçələrin xəritələri ilə yanaşı, nəqliyyat marşrutlarının planlaşdırılması imkanları da daxildir. Proqrama daxil olmaq üçün internet bələdçisinə maps.google.com ünvanını daxil edək. Onda qeyd edək ki, proqramı Play Store-da Google Maps açar sözündən istifadə etməklə axtarıb tapmaq və mobil qurğuya quraşdırmaq da mümkündür. Tətbiq etmə açıldıqdan sonra, əsas səhifədə ekranın yuxarı hissəsində verilmiş axtarış sahəsinə tapmaq istədiyimiz ünvanı daxil etməklə həmin obyektin xəritə üzərində mövqeyini tapa bilərik. Axtarış nəticələrini həm adi xəritə görünüşündə, həm də peyk vasitəsilə çəkilmiş şəkillər rejimində nəzərdən keçirmək olar. Xəritənin hər hansısa bir nöqtəsində sıçanın sağ düyməsini sıxmaqla What is here əmrini seçib, həmin ünvanda yerləşən obyekt haqqında məlumat ala bilərik. Xəritədə seçilmiş bir obyektin üzərində sıçanın sağ düyməsini sıxıb, Measure əmrini seçməklə ikinci bir nöqtəni qeyd edib, həmin nöqtələr arasında məsafəni də təyin etmək mümkündür. Gəlin Directions bölməsinə daxil olaq. İlk növbədə olduğumuz mövqeyi, daha sonra isə getmək istədiyimiz ünvanı qeyd edək. Proqram bizə uyğun marşrutu təyin edib göstərəcək. Eyni zamanda marşrutu piyada, maşınla, avtomobillə hərəkət formaları kimi ayrı-ayrılıqda nəzərdən keçirmək mümkündür. Göstərdiyimiz başlanğıc və son nöqtələri dəyişdikdə, proqram da uyğun olaraq təklif etdiyi marşrutları dəyişir. Gəlin seçdiyimiz məntəqələri dəyişək. Ekranın aşağı hissəsində verilmiş sarı rəngli insan simgəsini xəritənin üzərinə sürükləyib buraxaq. Bu zaman proqram bizə simgəni daxil etdiyimiz ərazinin küçə görünüşünü təqdim edəcək. Bu görünüş vasitəsilə daxil olduğumuz məkana virtual səyahət edə bilərik.
ekranın aşağısında verilmiş düymelerden istifadə etməklə xəritənin görünüş rejimini dəyişib, ərazidəki binaların xarici görünüşlərini nəzərdən keçirmək mümkündür. Əgər səyahətimiz üçün marşrut seçməyə davam etsək, təyyarə, piyada, maşın simvollarının üzərində sıxmaqla fərqli marşrutlara baxıb bizim üçün ən uyğununu seçə bilərik. Google Maps-dən istifadə, dərslərdə əyaniliyi təmin etməklə yanaşı, həm də mövzunun öyrənilməsində vizual öyrənmə mühiti yaratmaqla şagirdlərin maraqlarına səbəb olur. GPS funksiyasının istifadə edildiyi digər bir proqramı nəzərdən keçirək. Google Earth proqramından həm mobil qurğumuzda, həm də kompüterdə istifadə edə bilərik. Proqramı işə salmaq üçün internet bələdçisində Google Earth yazaraq proqramı kompüterimizə yükləyə bilərik. Proqramı mobil qurğumuza yükləmək üçün isə Play Store-dan istifadə edə bilərik. Gəlin proqramı internet bələdçisi üzərindən açaq. İlkin görünüşdə yer kürəsinin modelini, yəni qlobusu görəcəyik. Sıçanın düyməsindən istifadə etməklə qlobusu yaxınlaşdıra və uzaqlaşdıra, kürəni çevirməklə müxtəlif materik və okeanları nəzərdən keçirə bilərik. Gəlin ekranın aşağı hissəsində sağ tərəfdə verilmiş düymələr vasitəsilə kürəyə baxış rejimlərini dəyişək. GPS işarəsini göstərən düyməni sıxmaqla hal-hazırda olduğumuz məkanı əsas səhifəyə gətirə bilərik. İndi isə ekranın sol tərəfində yerləşən Voyager düyməsini sıxaq. Bu funksiya bizə dünyanın müxtəlif yerlərinə virtual səyahət etməyə imkan verir. Burada həmçinin Map Style bölməsindən ərazinin görünüşü üçün təklif olunan fərqli formalardan istədiyimizi seçə və ya öz formamızı yarada bilərik. Gəlin, proqramın kompüterə quraşdırılmış versiyası ilə daha yaxından tanış olaq. Ekranın yuxarı hissəsində müxtəlif məqsədlər üçün nəzərdə tutulmuş alətlər yerləşir. Açılmış pəncərədə baxmaq istədiyimiz ünvanı axtarış sahəsinə daxil edək. Ekranın yuxarı hissəsində File, Edit, View, Add kimi proqram menyuları yerləşir. View bölməsindən əsas səhifədəki obyektin görünüşü ilə bağlı tənzimləmələri həyata keçirə, Grid seçimi ilə şəbəkə görünüşünü aktivləşdirə bilərik. Tools bölməsindən Ruler əmrini seçməklə xətkeş alətini iş sahəsinə gətirib, onun uyğun funksiyalarından istifadə etmək mümkündür. Eyni menyudan GPS aləti isə GPS ilə bağlı tapşırıqları yerinə yetirmək üçün istifadə edilir. Gəlin iş sahəmizi bir qədər yaxınlaşdıraq və xətkeş alətini seçməklə qeyd etdiyimiz iki məntəqə arasındakı məsafəni ölçək. Proqram bizə hətta əraziyə günəş işığının günün müxtəlif saatlarda düşməsinə uyğun görüntünü də təqdim edəcək. New Path düyməsi yeni marşrut yaratmaq üçün istifadə edilir. Gəlin Tool menyusundan Enter Flight simulator əmrini seçək. Bu zaman uyğun təyyarəni və səyahətə başlayacağımız məkanı seçməklə uçuş simulatorundan istifadə edə bilərik. Google Earth proqramında ilk seçim kimi yer kürəsi göstərilsə də, bu proqram vasitəsilə digər planetləri də, ulduzları da nəzərdən keçirmək mümkündür. Bunun üçün ekranın yuxarı hissəsində alətlər panelində uyğun düyməni sıxıb, qalaktikada mövcud fərqli bir məkanı seçək. Bu zaman proqram bizə üzərində sıçanın sol düyməsini sıxdığımız obyekt haqqında məlumat təqdim edəcək. İndi isə eyni menyudan Mars planetini seçək. Planetin səthini yaxınlaşdıraq, planetin səthində adlandırılmış bir sahə varsa, həmin sahənin üzərinə sıxmaqla bu sahə ilə bağlı məlumat ala bilərik. İndi isə ayın səthini nəzərdən keçirək. Gördüyünüz kimi, səthi yaxınlaşdırdıqca, peykin səthində olan kraterlər aydın şəkildə görünür.